təqdim edər? Abdullah Əmcə. Nicət, bölmənin komponentlərindir. Bölünən bölünən qismət. Bölünəni tapmaq üçün nə edirik? Qismət bölünənə vururuq. Bölənə vururuq. Hurmanın komponentlərindir. Vuruq-vuruq hasil. Məhsul vuruğu tapmaq üçün nə edirik? Hasil mənim vuruqa bölüşür. Toplamanın komponentləri? Toplanan toplanınca. Məhsul toplanan tapmaq üçün nə edirik? Məhsul toplanan tapmaq üçün cəmdən məlum toplanan çıxır. Aferin. İkiyə bölünmə əlamətini de görüm. Bütün cüzdənlər ikiyə qalxısı bölünür. Beşə bölünmə əlaməti. Son 0 və 5 bütün ədədə 5-ə qalxısı bölünür. Üçə bölünmə əlaməti. Ədədin rəqəmlərin cəmi 3-ə qalxısı bölünürsə, bu ədədimə 3-ə qalxısı bölünür. Aferin. 4-ə bölünmə əlamətində necə? Son 2 20 0 olarsa və ya son 2 rəqəm 4-ə bölünərsə, bu ədəd demək 4-ə qalxısı bölünür. Necət, yaz lövhəyə 1254. Bu ədəd 4-ə qalıqsız bölünürmü? Bölünür. Niyə? Çünki son 2 rəqəmi 4-ə bölünür. Aha. 3-ə bölünürmü? Bölünür. Niyə? Çünki ədədinin rəqəmlərinin cəmi 3 olur. Aferin. Necət, şua tək. Şua nədir? Şöyə başlamacı var, sonra yoxdur. Parça tək. Bəs paralel düz xətlər. Aferin. Düz bıcaqlı üç bıcaq tək. Aferin. Bəs iti bıcaqlı üç bıcaq. İti bıcaqlı üç bıcaq. Aferin. Necət, üç bıcaq tək. Necət, üç bıcağın neçə növü var? Üç bıcağın üç növü var. Hansılardır? Bərabər tərəfli, bərabər yanı, müxtəlif tərəfli. Aferin, bəs kvadrat çək bir dənə. Kvadrat haqqında danış görüm. Kvadratın bütün tərəfləri, bütün bıcaqlar bir-birinə bərabərdir. Aferin. Düz bıcaqlı çək. Düz bıcaqlının sayısını tapmaq üçün nə edirik? En uzunluğa vururuq. Aferin, bəs necət, ədəd ortanı tapmaq üçün nə edirik? Verilmiş ədədləri üst gəlirik və o ədədlərin sayını bölürük. Aferin. Yaz görüm ora. 2, 4, 8, 6. Ədəd ortasını tap bu ədədlə. Beş. Aferin.